Salam hörmətli izləyicilər, hər vaxtınız xeyir olsun. Biləcəri qəsəbəsində 92-170 nömrəli marşrutlara yaxın şəxsi tikili həyət evi çıxıb satışa. Bura həyətidir. Həyətin bir hissəsi tam daşdır. Bir hissəsi yaşıllıq üçün nəzərdə tutulub. 2 mərtəbə, 5 otaqdan ibarət həyət evidir. Mərtəbə arası monolit betondur. Dayanacağa məktəbə yaxın yerdə yerləşir. Daxil olub evin içərisinə. Bura dəhlizidir. Bura qonaq otağıdır. İri qonaq otağı var. 34 kvadrat metr qonaq otağıdır. Bura mətbəxidir. Mətbəxi də genişdir. Maraqlanmaq istəyənlər videonun aşağı hissəsində qeyd olunan nömrə ilə əlaqə saxlasın. Əgər sizin də saçlarınız varsa, bizə müraciət edin. Qısa zamanda saçına kömək edək. Evin arxasına buradan qapı qoyulub keçmək üçün. Buradan zirzəmiyə də qapı qoyulub. Bura sanitar qovşağıdır. Buradan zirzəmiyə keçmək üçün yer qoyulub buradan, evin içərisindən. Zirzəmidə adam boyu gəzmək olur. Qalxaq ikinci mərtəbəyə. Əgər sizin də saçlanıcınız varsa, bizə müraciət edin. Qısa zamanda saçına kömək edək. İkinci mərtəbənin dəhlizidir. İkinci mərtəbənin dəhlizi də genişdir. 4 yataq otağı var. Bura bir yataq otağı. Bura ikinci mərtəbənin sanitar qovşağıdır. İkinci yataq otağı. Bu yataq otağı qapısı bağlıdır. Ümumilikdə 4 yataq otağı var. İkinci mərtəbədə. Kanalımıza abunə olmayı unutmayın. Sağ olun, bu qədər.